Şairə Nazirə Səfərli aparıcısı olduğu ona qalsa verilişində qalmaqallı açıqlamalar verib. Biqaz xəbər verir ki, şairə bildirib ki, onun sözlərinə bəstələrinə mahnılarla bəzi müğənilər özlərinə ev, maşın alıb. Mənim Allah bu ceyran hara ceyrandır mahnımla Könül Kərimova özünə villa aldı. Aşıq Samirə maşınını dəyişdi. Amma mən bunu heç yerdə demirəm. Çünki mən fikirləşirəm ki, sənətkardır, mahnımı oxuyur. Burada şişirdiləsi nə var ki? Əksinə, onların mənim mahnımı oxuması mənə çox xoş gəlir, deyə bildirir.